Bismillahirrahmanirrahim və bihi nəstəin. La havlə və la quvvətə illə billahil aliyyil azim və ufəvvizu əmri iləllah. İnnəllaha basirun bil ibad. Summə səlatu və səlamu alə seyyidina və nəbiyyina Muhammed və alihittahirin. Salamun aleykum və rəhmətullah. Əziz müsəlman bacı və qardaşlar, hamınızı salamlayıram. Silsiləvi olaraq əqidəvi dərslər barəsində olan verilişdə siz əzizlərin xidmətindəyik. Keçən dərsimizdə Allahın elm sifəti barəsində danışdıq və işarə olundu ki, Allah Mütəalın elmi barəsində alimlər bəhs etdikdə üç mərhələdə bəhs edirlər. Birinci mərhələ Allahın öz zatına, öz həqiqətinə olan elmdir. Bu barədə keçən dərsdə geniş məlumat verdik. Allah mücərrəd bir varlıqdır. Mücərrəd bir varlıq öz zatı, öz zatının yanında hazırdır. Elmin meyarı da huzurdur. Bəs Allah da Allah özü öz yanında hazır olduğu üçün öz zatına da elmi vardır. Və başqa bir dəlildə də işarə olunur ki, əgər məxluqatda bu elm varsa, yəni bəzi məxluqatlar ən azından insan kimi özlərinin özlünə elmi varsa, bəs bu məxluqatda varsa, xaliqdə, necə deyərlər, kamil formasında da vardır. Artıq bu bəhsə qayıtmırıq. Amma bugünkü dərsimiz Allah Mütəalın öz yaratdığı məxluqata olan elmi barəsindədir. Bu mərhələ özü iki qismə bölünür. Allah Mütəal öz məxluqatına olan elmi onları yaratmamışdan qabaq, Allah Mütəalın öz yaratdığı şeylərə olan elmi onları yaratdıqdan sonra. Başqa sözlə desək, bu termində, kəlam elmində gətirilib ki, Allah Mütəalın məxluqata olan elmi buyururlar ki, fi mərhələti zat, yəni Allah Tala öz zatında məxluqatı yaratmamışdan qabaq onlara elmi var idi. Bir də ki, Allah Mütəalın məxluqata olan elmi fi mərhələtil fiil, yəni onları yaratdıqdan sonra. Fiil, yəni yaratmaq Allahın fiilidir. Amma bugünkü bəhsimiz inşallah Allah Mütəal bu məxluqatı yaratmamışdan qabaq, bütün məxluqata bunun elmi var idi, bu barədədir. Bu, ən çətin bəhslərdən mən də inşallah öz həddimdə çalışacağım ki, bunun barəsində az da olsa məlumat verəm. Çox çətin bəhslərdən biridir, lakin Qurana əsasən, Peyğəmbərimizin, məsum imamlarımızın kəlamlarına əsasən, Allah Mütəal məxluqatı yaratmamışdan qabaq onlara elmi var idi. Amma necə və hansı keyfiyyətdə burada fikir ayrılığı vardır. Bu bəhsi başlamamışdan qabaq yenə də neçə termini siz əzizlərin nəzərinə çatdırıram. Birinci bəhs budur ki, Allah Mütəal məxluqatı yaratmamışdan qabaq onlara elmi var idi. Bu elm necədir? Elmi hüzuridir, yoxsa elmi hüsulidir? Amma artıq təkrar eləmirəm, elmi hüzuri nədir, elmi hüsuli nədir, bu barədə danışıldı. İkinci bəhs, Allah Mütəal məxluqata elmi yaratmamışdan qabaq. İcmalidir, yoxsa təfsilidir? Buna izah verəm. İcmali budur ki, Allah Mütəal elmi var idi bu məxluqatı yaratmamışdan qabaq. Nəinki cüz'iyyatına qədər? Ki, tək-tək bu məxluqatlar hansı rəydədir, hansı keyfiyyətdədir, hansı zamanda, hansı saatda dünyaya gələcək, filan kəs, filan kəsin oğlu olacaq. Bu cüz'iyyatı əgər bilərsə, buna deyirlər elmi təfsili. Yəni, Allah Mütəal məxluqatı yaratmamışdan qabaq, onların hamısında elmi var idi, bu elmdə elmi təfsili idi. Amma elmi icmali yox, Allah Tala məxluqatı yaratmamışdan qabaq, onlara elmi var idi, amma icmali şəkildə. Nəinki cüz'iyyatı bu dəqiqliyi də bilsin. Bu bəhslər hamısı olunmalıdır. Üçüncü bəhs də bu ki, Allah Mütəal ki, məxluqatı, biz deyirik ki, məxluqatı yaratmamışdan qabaq, bu məxluqata elmi var idi. Bu elm, Allah Mütəalın bu elmi təəllüq tapır məxluqatın vücuduna ya mahiyyətinə. Bu da bir bəhsdir. Əlbəttə, mahiyyət nədir, vücudu nədir? Vücud əsildir bu dünyada, bu aləmdə, ya mahiyyət əsildir, bunlar artıq fəlsəfi bəhslərdir, mən bu bəhslərə daxil olmaq istəmirəm. Amma bu qədər bilə ki, ixtilaflıdır. Yəni, bəzi alimlər buyururlar ki, Allah Mütəal məxluqatı yaratmamışdan qabaq onlara olan elmi huzuridir, bəzi nəzəriyyələr vardır ki, husulidir. Bəziləri buyurur ki, elmi təfsilidir, bəziləri də icmali şəkildə. Bəziləri buyurur ki, Allah Mütəal yaratmamışdan qabaq bunların vücuduna elmi var idi, bəziləri nəzəri buyurur ki, bunların mahiyyətinə elmi var. Müxtəlif nəzəriyyələr var,
Ən mühüm nəzəriyyələr 4 dənə nəzəriyyədən ibarətdir ki, mən bir-bir sizin nəzərinizə çatdırıram. Birinci nəzəriyyə Şeyx İşraqın nəzəriyyəsidir. Şeyx İşraq buyururlar ki, Allah Mutaal, yəni öz fəlsəfəsinə əsasən bu nəticəyə gəlib ki, Şeyx İşraq bilirsiniz, İşraqın fəlsəfəsi var, Məşşa fəlsəfəsi var. Məşşa fəlsəfəsi adətən İbn Sina'nın adı ilə bağlıdır. Baxmayaraq ki, ondan da qabaq var idi. İşraq fəlsəfəsi də Şeyx İşraqın adı ilə bağlıdır. Ki, Şeyx İşraqın nəzəri budur ki, Allah Mutaal məxluqatı yaratmamışdan qabaq onların vücuduna elmi var idi. Nəinki mahiyyətinə. Və bu elmdə elmi huzuridir. Nəinki elmi hüsuli olsun, amma icmal şəkildə. Baxın, qəbul edir ki, Allah Mutaalın elmi var idi məxluqatı yaratmamışdan qabaq. Amma bu elm o varlıqların vücudunu idi. Baxmayaraq ki, o vücud hələ yaranmayıb. İkincisi, Allah Mutaalın bu varlıqlara olan elmi hüzuri şəkilində idi. Nə elmi hüsuli şəkildə, lakin icmali şəkildə. Bu nəzəriyyənin nöqsan cəhəti bu üçüncü cəhətdir. Buyurur ki, Allah icmali şəkildə, yəni cüz'iyyatı nəuzubillah bilmirdi. Bu, Şeyx İşraqın nəzəriyyəsi. İkinci nəzəriyyə Mötəzələnin nəzəriyyəsidir. Mötəzələnin nəzəriyyəsi budur ki, bəli, Allah Mutaal bu varlıqları yaratmamışdan qabaq, bu varlıqlara elmi var idi, özü də təfsili şəkildən, yəni cüz'iyyatını da bilirdi. Lakin Allah Mutaalın bu elmi, elmi hüsuli idi. Nəinki elmi hüzuri? Mötəzilələrin də fikrinin nöqsan cəhəti budur ki, deyirlər ki, Allah Mutaal elmi, elmi hüsuli idi. Elmi hüsulini biz keçən dərslərdə məna etdik. Elmi hüsuli o elmə deyirlər ki, mucudatın öz həqiqəti alimin yanında hazır deyil, bəlkə onun surəti. Bu mənamda biz Allah barəsində qəbul edə bilmərik. Məxsusən, Molla Sədra məktəbində Allah Mutaalın elmi barəsində, əgər biz desək ki, Allah Mutaalın elmi, elmi husulidir, bir növ bunu öz məxluqatına oxşatmışıq, bu da düzgün fikir deyil. Amma üçüncü nəzəriyyə İbn Sinanın nəzəriyyəsidir. İbn Sinanın da nəzəri budur ki, bəli, Allah Mutaal əşyaları, məxluqatı yaratmamışdan qabaq bunlara elmi var idi. Bu elm, elmi təfsili idi, lakin husuli idi. Mötəzilə ilə, mötəzilə baxmayaraq ki, əslən, filosof hesab olunmurlar, kalam elmində nəzər sahibidirlər. Bunlara mütəkəllim deyirlər, amma İbn Sina filosofdur. Bu baxımdan mötəzilə və İbn Sinanın nəzəri eyni nəzərə çarpır. Onlar deyirlər, Allah Mutaalın elmi mucudata var idi, təfsili şəkildən, lakin elmi husuli idi. İbn Sinan da nəzəriyyəsi budur. Zahirdə bunlar eyni də olsa, amma Mötəzilə və İbn Sinanın nəzərləri fərqlidir. O da bu cəhətdən ki, Mötəzilənin fikrincə vücud və ədəm arasında bir vasitə var, onlara sabitat deyirlər. Allah Mutaal bu sabitata elmi var idi. Artıq bu fəlsəfi bəhsdir, mən bundan artıq buna izah gətirmirəm. Amma bu qədər bilək ki, Mötəzilə və İbn Sinanın nəzəri eyni deyil. İbn Sinanın nəzəri biraz həqiqətə uyğundur və filosoflar baxımından mötəzilələrin nəzəri sabitat məsələsində batil bir nəzəriyyədir, qəbul olunmazdır. Vücud və ədəm nəqiz hesab olunur və nəqizliyin arasında heç bir vasitə yoxdur. Bu qədərə kifayətlənirəm. Amma dördüncü nəzəriyyə ariflərin və sədrül-mütəhəllihinin nəzəridir ki, buyururlar ki, Allah Mutaal mucudatı yaratmamışdan qabaq onlara elmi var idi və bu elm, elmi huzuri şəkilindədir. Nə husuli, İbn Sina husuli deyirdi. Hətta bu baxımdan Molla Sədra İbn Sinaya işqallar edir. Buyurur ki, baxmayaraq ki, İbn Sina bu qədər elm sahibidir. Böyük filosofdur, həqiqətən də nəzəriyyələri ehtiramlıdır, necə deyərlər, qəbul olunası nəzəriyyələrdir. Amma bu məsələdə nə cürə icazə verib, bu Molla Sədranın sözüdür, necə icazə verib ki, Allah Mutaalın elmi barəsində qəbul etsin ki, Allah Mutaalın elmi hüzuru deyil, hüsulidir. Çox möhkəm işqallar edir. Ona görə Molla Sədranın nəzərində bu el Allah Mutaalın elmi mucudata yaratmamışdan qabaq elmi hüzuridir, amma bu elmi hüzuri təfsili şəkilindədir. Buna deyirlər, icmal dər eyni təfsil. Artıq bu icmal eyni təfsilin mənası nədir, buna necə izah verə bilərik? Bunlar hamısı fəlsəfi bəhslərdir, bizim də dərsimizdən xaricdir. Bu qədər bilək ki, bizim alimlərimiz
qəbul edirlər ki, Allah Mütəal mövcudatı yaratmamışdan qabaq onlara elmi var idi. Lakin bəzilərimizdə bu elm hüsuli idi, bəzilərimizdə elmi huzuri idi. Məqbul olunmuş nəzəriyyə, Molla Sədra, Əllamə Təbatəbai, ümumiyyətlə Molla Sədranın məktəbin qəbul edən alimlər buyururlar ki, Allah Mütəalın mövcudatı yaratmamışdan qabaq onlara olan elmi həm hüzuri şəkildədir, həm də təfsili şəkildə. Buna şahid olaraq rivayətdən də mən İmam Sadiq əleyhissalamın rivayətindən bir nümunə gətirim. Rivayətdə buyurur ki, elmuhu bihi qəblə kovnihi, kə elmihi bihi bədə kovnihi. Allah Mütəalın əşyalara olan elmi yaratmamışdan qabaq, Allah Mütəalın yaratdıqdan sonra olan elmi kimidir. Yəni, Allah Mütəal yaratdıqdan qabaq və yaratmamışdan sonra, yaratdıqdan qabaq, yaradandan sonra Allah barəsində ümumiyyətlə bunun heç bir mənası yoxdur. Allah qeyri-məhdud olan bir varlıqdır, Allah Mütəal və elmi də qeyri-məhduddur. Allah əşyaları yaratdığı ya yaratmadığı yaradandan sonra yaratmamışdan qabaq Allah Mütəalın elmi eyni səviyyədədir. Bu hədisi mən bəyan etdikdən sonra Molla Sədranın da bir kəlamına işarə edim. Molla Sədra bunu Əsvar kitabının 6-cı cildinin 275-ci səhifəsində buyurur. Buyurur ki, İnnə zatəhu subhanə həqiqətlə Allah Mütəal ki, biz deyirik, mövcudatı yaratmamışdan qabaq ona elmi vardır, onun dəlilinə işarə edir. Nəyə əsasən deyirsən ki, Allah Mütəal məxluqatı yaratmamışdan qabaq onlara elmi var? Buyurur ki, biz keçən dərslərdə isbat etdik ki, Allah Mütəal öz zatına elmi vardır. Allah Mütəal bütün varlıqların səbəbidir. Əgər Allah Mütəal biz qəbul etsək ki, öz zatına elmi var, buyurur ki, əli elmu bis səbəb və yaxud da əli elmu bil illə, elmun bil məlul. Səbəbə olan elm bərabərdir nəticəyə olan elmlə. Nə Allah Mütəalın əgər öz zatına elmi varsa, özü bütün kainatın hamısının illətidir, səbəbidir. Bəs əgər özünə elm varsa, öz məxluqatı ki, Allahın nəticəsi və yaxud da Allahın məluludur, onlara da təbii surətdə elmi olacaq. Molla Sədranın ibarəsi budur. Buyurur ki, İnnə zatəhu subhanəhu ləmmə qanət illətən lil əşya bi həsəbi vücudiha. Allah Mütəal, əgər biz qəbul etdik ki, bütün varlıqların, bütün əşyaların illətidir, yəni səbəbidir, Vəli ilmu bil illəti yəstəlzumul ilmə biməluliha. Əgər Allah Mütəal ki, illətdir, illətə elmi varsa, elm bi illət bərabərdir, elm bi məlul. Yəni, əgər Allah Mütəal ki, səbəbi tammıdır bütün varlıqlar üçün, əgər Allahın öz zatına olan elmin qəbulu etsək, pəs həqiqətdə qəbul etmişik ki, Allah Mütəal öz məxluqatına da elmi vardır. Fətəəqquluha min hazihil cəhə, labuddə ən yəkunə ələ tərdibi sudurihə vahidən bədə vahid. Allah Mütəal ki, özü illətdir, öz zatını təəqqül edir, öz zatına elmi vardır. Bu cəhətdən tərtibi olar bütün məxluqatların hamısına bir-bir ardıcıllıq olar, hamısına elmi vardır. Pəs bu dərsdə də biz bu nəticəyə gəlib çatdıq ki, Allah Mütəal öz yaratdığı məxluqatı yaratmamışdan qabaq onlara nəyi var idi? Elmi var idi. Başqa bir dəlil də bizim alimlərimiz gətiriblər. Ayətullah Subhani özünün Mühaziratun fil İlahiyyə kitabında buyurur 97-ci səhifəsində İtqanus suni yadullu ala ilmis sani. Baxın Allah Mütəal bu varlıqları yaradıb özü də münəzzəm şəkildə, hər biri öz yerində, heç birində nöqsan olmadan bunlar özü bunların yaradılışının dəqiqliyi özü dəlalət edir ki, bunu yaradan varlıq alimdir. Əgər elmi olmasaydı, əgər alim olmasaydı, bu cürə dəqiqliyi ilə bu qədər varlıqları, heyvanat aləmini, insanları, bitkilər aləmin, yeri, göyü, bu qədər dəqiqliklər hamısı bunun göstəricisidir ki, Allah Mütəal ki, bunları yaradıb, elm sahibidir. Hətta məxluqatı yaratmamışdan qabaq məxluqatına elmi var idi. Elə Subhani Ağanın bu kəlamına şahid olaraq, Mülk surəsinin 14-cü ayəsində belə bir ayə var. Buyurur ki, Əla yə'ləmu mən xələqə və huvəllətiful xəbir. Allah Mütəal ki, bu qədər məxluqatı yaradıb, yaradan varlıq la yə'ləm, elmi yoxdur.
Təbii ki, elmi vardır. İmam Əli əleyhissalam da bir kəlamına işarə edək. Buyur ki, əlimə ma yəmdi və ma məza. Allah mütəal həm keçmişləri, həm gələcəkdə olanların hamısını bilir. Mubtədiül xəlaiqi bi ilmi. Allah mütəal məxluqatı yaratdı. Onların əvvəli olmadan nə əsasında bi ilmi? Öz elmi əsasında. Bəs buna əsasında Allah mütəal məxluqatı yaratmamışdan qabaq onların hamısına elmi var idi. Bu elm də təfsilidir. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.